Salam, axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Məhsəti qəsəbəsində, yəni Seviş qəsəbəsində 4 sot torpaqda koridor proyektli bir böyük sal, eyni zamanda iki otaq olan, bax qarşıda gördüyünüz belə bir yarım tikili satılır. Hal-hazırda darvazadan giriş hissəsini görürsünüz. Sənədi ilkin sənəddir. Arxi var, aşı var. Bu deməkdir ki, alqı-satqı ancaq etibarnamə yolu həyata keçirilir. İndi isə bax bu istiqamətdə bağçasıdır. İki tərəfdən oradan deməli barısı var. Bir neçə ağac növü var. Orada əldamı var. Bura isə hamamıdır. Bax bu cürdür. Koridor proyektlidir. Sol tərəfdə otağın olan otağın ölçüsü 3,5-ın 4-ədir. 2 qat kubiklə hörülüb. Küçədən işıq, qaz, su xətləri keçir. Onu da deyə bilərəm ki, yəni bu həyət evinə su xətti çəkilib. İndi isə otaqlardan birini görürsünüz. Bax buranın ölçüsü 4-ün 5-ədir. Yarım tikilinin yerləşdiyi küçənin aşağı tərəfindən hörmətli Bakubusun 16, yuxarıdan yuxarı tərəfdən isə deməli asfalt yoldan 11 nömrəli marşrut işləyir. Bura deməli zalıdır. Zalın ölçüsü 4-ün 7-yədir. Qarşıda isə mətbəxini görmək mümkündür. Mətbəxin ölçüsü 4-ün 4-ədir. Bax belə bir yarım tikilinin qiyməti 25 min manatdır, qiymətində bir balaca razılaşma olmalıdır. Hal-hazırda bax bu gördüyünüz pəncərənin arxasında bağçası yerləşir. Bax belə sizlərə uğurlar.